Rüstəm Usubov, baş prokurorun birinci müavini. Mənə xəbərdarlıq elədi ki, bu barədə danışma. 2017-ci ildə Tərtər hadisələrindən yazdığıma görə Zakir Qarolovun birinci müavini Rüstəm Usubov mənə xəbərdarlıq etmişdi. Bu haqda Kanal 13-ə müsahibə verən hüquqşünas Namizəd Səfərov danışıb. Namizəd Səfərov Tərtərdə baş verən cinayətlərə göz yuman Zakir Qarolovun cəzalandırılması lazım olduğunu bildirib. Niyə görə istintak prosesinə nəzarət etməli olan, qanunçuluğu təmin etməli olan Zakir Qarolov hər şeyə göz yumub deyə hüquqşünas əlavə edib. Məsələləri araşdırmaq lazımdır. Respublika prokurorluğu Zakir Qarolovun adı dəfələrlə cinayət törətmiş şəxslərin siyasında çəkilir. Nəyə görə bu gün onun törətdiyi əməllər və yaxud da onun müavinlərinin törətdiyi əməllər araşdırılmır? Bax, mən yeri gəlmişkən deyim, 2017-ci ilin may ayında Tərtərdə baş verən hadisələr yadınızdadır da, bugün də o gündəlikdədir. Bəli. Həmən hadisələr törədən zaman mənə elə həmən hadisələrin ikinci dövründə, yəni hardasa may, iyun aylarında mənə bu barədə məlumat çatdı və mən bunu gizlədə bilməzdim və mən sosial şəbəkələrdə Tərtərdə baş verən hadisələr barəsində 2017-ci ilin ortalarında təsəvvür edirəm ki, bu barədə bir neçə dəfə yazım oldu çıxdı. Məni baş prokurorla çağırdılar, Rüstəm Usubov, baş prokurorun birinci müavini. Mənə xəbərdarlıq elədi ki, bu barədə danışma. Niyə? Vay, örtbastır olunsun. Bəs bu gün də onun nəticələri olaraq görürsünüz, Tərtərdə hərbçilərimizə qarşı törədilən bu cinayət, bu zorakılıq hərəkətlərinin nəticəsində 12 nəfər həyatını itiribdir. Bu skandalın altından dövlət bu günə də qalxa bilmir. Nəyə görə baş prokurorluq Zakir Qarolovun, yəni ölkədə aparılan istintaqa, qanunçuluğa nəzarət etməli olan baş prokuror öz vəzifəsini yerinə yetirməyibdir? Bu cinayət hadisələrinə göz yumubdur. Niyə onları vaxtında reaksiya verməyibdir? Biz soruşan yoxdur. Necə ki, rəhbər vəzifəli şəxslərdən öz vəzifələrini niyə icra etmirlər deyib soruşan olmayacaqdır. Ölkəmizdə irəliyə doğru heç bir müsbət addım atılmayacaqdır. Mən sizə əmin edirəm buna.